Əliyevlərin dövründə 1993-cü ildən sonra hakimiyyət ilk dəfə dünyanın bütün demokratik dövlətlərinin hamısının təbrik məktubunu ala bildi və faktiki demokratiyaya gedən legitim ölkə statusunu aldı. Səbəbi isə müxalifətin apardığı səhv siyasətdir. Bu sözləri Azərbaycan parlamentinin ex-spikeri və Açıq Cəmiyyət Partiyasının lideri Rəsul Quliyev, Amerika Birləşmiş Ştatları Prezidenti Barack Obamanın Azərbaycan Prezidenti İlham Əliyevə ünvanladığı təbrik məktubuna münasibət bildirərkən deyib. O bununla həm də Prezident İlham Əliyevin 9 oktyabr seçkilərində qalib gəlməsini dolayısıyla qəbul etdiyini bildirib. Rəsul Quliyev ümumiyyətlə bütün o yazılarında, açıqlamalarında həmişə bir neçə yəni başlıq olur. Yəni onu tam olaraq demək istədiyi anlaşılmır. Səfəraltı mənalar çox olur. O da təsdiq edir ki, mən heç bir zaman onun legitimliyi tanımamışam, onu təsdiq başa düşdüm. Baxımdan mən də hesab edirəm ki, sadəcə olaraq Rəsul Quliyev hələ də o müəyyən o sətiraltı fikirlərini çatdırmaq istəyir. Rəsul Quliyev Azərbaycanda alternativ qüvvələrin heç mikroskopla da görünmədiyini dilə gətirib. Bu səbəbdən də Müsavat Başqanının müşaviri Mustafa Hacıbəyli dedi ki, çoxdandır ki, Rəsul Quliyev İlham Əliyev düşərgəsində özünə yer axtarır. Ona görə bugün onun bu cür açıqlama verməsi təəccüblü böyük gözlənilir. O işdə Rəsul Quliyevə uğurlar arzulayıram. Əslində, Rəsul Quliyevin bu cür mövqe sərgiləməsi təəccüblü deyil. Çünki 2008-ci ildə keçirilən prezident seçkilərində də ex-spiker İlham Əliyevi dəstəklədiyini bildirmişdi. Ancaq istənilən halda bugün Rəsul Quliyev Milli Şuranın üzvüdür və şurada qaldırılan bütün məsələlərdə öz mövqeyini ortaya qoyur. Bu səbəbdən də onun bu aspektdən çıxış etməsi çox güman ki, birmənalı qarşılanmayacaq. Könül Rasim qızı, Vizyon TV.